17.900 manat ilkin ödəniş. 8 ay 1280 manatla 2024-ün Hyundai Elantrasın özdə polnu full komplektasiya ilə belə bir Hyundai Elantrasını çıxardırıq satışa 28.000 kilometr yürüyüşdə. Avtomobil polnu full komplektasiyadır. Avtomobilimiz 2024 texpasportdur. İdeal vəziyyətdədir, udarsız, mühərrik sürətlər qutusu qaydasında. Qeyd edim ki, avtomobilimizdə boya yoxdur, beskraskadır. Avtomobil çox təcili satılır, nəqdi qiymətinə avtomobil gəlir. Hesablaya da bilərsiniz. Təkrar qeyd edirəm, 2024 28.000 kilometr yürüyüş, polnu full Hyundai Elantra. 17.900 manat ilkin ödəniş, 8 ay 1280 manatdan. Avtomobilimiz çıxır satışa. Kimə maraqlısa inşallah əlaqə saxlasın. Zəhmət haqqımız isə 400 manatdır. Avtomobil salondadır. Kimə maraqlısa buyurub əlaqə saxlaya bilər inşallah.